Bilirsiniz, mən bu 44 günlük savaşda Ukraynanın Azərbaycana verdiyi dəstəyi bilən bir insan kimi ona görə demək istəyirəm ki, biz Ukraynanın bütün işində haqq yanında olmalıyıq. Bizim gözümüzün qabağında Rus bizim balalarımızın başının kəsilməsi və öldürülməsi üçün əlindən gələni edir. Biz necə Rusiyanın müttəfiqi ola bilərik? Və ümumiyyətlə o dövlətdən bizə müttəfiq ola bilərmi? Biz Rusiyanın müttəfiqi ola bilmərik. Gözlərimizin önündə Rusiya bizim evladlarının öldürülməsi üçün əlindən gələni edir. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman polkovnik Üzeyir Cəfərov bildirib. 44 günlük savaşda Ukraynanın Azərbaycana verdiyi dəstəyi nəzərə alaraq deyirəm ki, biz hər zaman onların yanında olmalıyıq. Rusiyanın girdiyi bataqlıq onu batıracaq deyə o əlavə edib. Siz, mən bu 44 günlük savaşda Ukraynanın Azərbaycana verdiyi dəstəyi bilən bir insan kimi ona görə demək istəyirəm ki, biz Ukraynanın bütün işində haqq yanında olmalıyıq. Bizim gözümüzün qabağında Rus bizim balalarımızın başının kəsilməsi və öldürülməsi üçün əlindən gələni edir. Biz necə Rusiyanın müttəfiqi ola bilərik? Və ümumiyyətlə o dövlətdən bizə müttəfiq ola bilərmi? Ona görə mən şəxsən, yəni elə bir müttəfiqi, üzr istəyirəm, rusların öz sözü ilə deyək, mən elə bir müttəfiqi v qrabu vidal, o bir rusların öz sözləri var, deyir, qəbirdə görmüşəm. Yəni hər ötən gün Ukrayna ordusu müəyyən ərazilərdə irəliləyir və inşallah mənə gəlir ki, elə iyun ayı ərzində, düzdür, martda biz hamımız gözləyirdik əks ucun, prinsip etibarına gedir, yəni o iş gedir. Ona görə mən düşünürəm ki, Ukrayna cəbhəsində Rusun bütün çabalarına baxmayaraq, Ukrayna ordusu artıq birisi Ramstein 13-də baş tutdu Almaniyada dünən yoxsa gün. Mühüm qərarlar verildi, artıq F-16-larla bağlı müsbət qərarlar verildi. Mənə gəlir ki, inşallah, yaxın vaxtlarda elə F-16-lar gələnə qədər Ukrayna bəzi məsələlərdə çox böyük dönüş və irəliləyiş əldə edəcək. Zaten o silahların qarşısında Rusun muzeydən gətirdiyi tanklarla, nə bilim toplarla, ay İskəndərlə, ay nə bilim Kazanda bunlar İran Rusiya üçün dronlar istehsal edən bir zavod tikir. Ay nə bilim Ermənistan orada çiplər ötürür, nələr ötürür. Bunlar hamısı boş, rusların öz sözü ilə desək vozduqdur. Yəni Rusun girdiyi bu bataqlıq onu elə dartacaq. Başa düşürsünüz? Elə dartır. Elə dərt atacaq ki, o batabat olan kimi elə də batacaq.